Vaksin millətçiliyi, vaksinlərin inkişaf etmiş və inkişaf etməkdə olan ölkələr arasında ədalətsiz bölgüsü bizi dərindən narahat edir. Dünyada mövcud vaksinlərin 53% 30-dan çox zəngin dövlət tərəfindən sifariş edilib. Bunu prezident İlham Əliyev Birləşmiş Millətlər Təşkilatının Asiya və Sakit Okean üçün İqtisadi və Sosial Komissiyasının 77-ci sessiyasında video formatda çıxış zamanı deyib. COVID-19 pandemiyası dünya ölkələrini yeni çağırışlarla üzə qoyub. Azərbaycan hökuməti ilk günlərdən pandemiya ilə mübarizə istiqamətində zəruri addımlar atıb. Koronavirusun iqtisadiyata təsirinin azaldılması, özəl sektorun dəstəklənməsi, makroiqtisadi və maliyyə dayanıqlığının təmin olunması məqsədi ilə geniş sosial-iqtisadi paket təqdim edib. Biz yanvar ayından etibarən vaksinasiyaya başlamışıq. Bu günədək 1.4 milyon vaksin istifadə olunub ki, bu da əhalimizin 14%-ni təşkil edir. I already been used. It constitutes 14% of our total population. Lakin yalnız milli səviyyədə həyata keçirilən səylər dünyada pandemiyadan qaldırması üçün kifayət etmir. Azərbaycan pandemiya qarşı qlobal fəaliyyətin səfərbər edilməsi səylərinin önündə gedir. Azərbaycan Qoşulmama Hərəkatının sədri qismində 2020-ci ilin may ayında Qoşulmama Hərəkatının koronavirusla mübarizəyə həsr edilmiş zirvə toplantısının təşəbbüskarı olmuş və onu uğurla keçirilmişdi. Bizim təşəbbüsümüzlə ötən ilin dekabr ayında BMT Baş Assambleyası ilə Dövlət və Hökumət başçıları səviyyəsində xüsusi sessiya keçirilmişdi. Vaksin millətçiliyi, vaksinlərin inkişaf etmiş və inkişaf etməkdə olan ölkələr arasında ədalətsiz bölgüsü bizi dərindən narahat edir. Dünyada mövcud vaksinlərin 53% 30-dan çox zəngin dövlət tərəfindən sifariş edilib. O vaccines among the developing and developed countries. Prezident həmçinin qeyd edib ki, Azərbaycan həm Qoşulma hərəkatının sədri kimi, həm də milli səviyyədə dünyada vaksinlərin ədalətli bölgüsü, vaksinlərin inkişaf etməkdə olan və ən az inkişaf etmiş ölkələr üçün hərcatanlığının təmin edilməsi istiqamətində mübarizəsini davam etdirəcəkdir.